Onlar addım atmamış, biz onları bitirməliyik. Nəsə sənin gözlərində bir şübhə görürəm. Solmazın yerini öyrən və bu gün onu qaçırmalıyıq. O Fəqan utansın, biabır olsun və adam içinə çıxa bilməsin. Nə vaxtdan sənin yerinə adamların danışan olub? İtləri və sahib çıx. Davam mənimdir. Amma bir güllə də sən sıxarsan. Oğlun sənə düşmən lazım, Fəqan. Mən də atamın sözündən çıxa bilmirəm. Ona görə də səndən məcbur nişanlanacağam. Amma mənim istəyim bilirsən nədir? Onu hər gün öldürmək. Ölümünü az qaldır adam. Elə bil ki, mənim yerimdə olmaq istəyirsən. Sən mənə lazımsan. Mən intiqamı bilirəm necə alacağam. Rahan bu qədərmiş vaxtım. Heyf, ona baxsan olacaq. Hər kəs ondan şübhələnəcək. Xələl serialı 17 fevral saat 21:00-da FTV-də.